Axşamınız xeyir olsun. Şamaxıdan narahat edirik biz sizi. Yəni vəziyyət belədir. Bildiyiniz kimi 2019-cu ilin fevral ayında Şamaxıda zəlzələ oldu. Yəni həmin zəlzələ vaxtı mənim də evim ziyan gördü. Evin demək olar ki, bütün künclərindən partladı, orta divar partladı. Yəni material da aldım, müraciət elədim ki, gəlin, təmir eləyin. Heç bir köməklik olunmadı. Yəni, bir iki dəfə müraciət eləyəndən sonra artıq fikirləşdim ki, yəni, narahatçılığa ehtiyac yoxdur, özüm tökdüm, yəni, müəyyən qədər təmir elədim, bu heç. Və mən hal-hazırda işləyirdim restoranda Şamaxıda. Mart ayından artıq bizim belə deyək, iş rejimimiz yavaş-yavaş qısaldılmağa başladı. 9 saatlik iş rejiminə keçdik, 3 saatlik iş rejiminə keçdik və müdiriyyət də çatdıra bilmədi, həmin dövrdə maaşlarımızı verə bilmədi. Aprel ayından da tamamilə işimiz dayandırıldı. Və işə də təzə qəbul olunduğuma görə ora, mən belə deyək də, məşğulluq qeydiyyatına, yəni əmək müqaviləsi ilə qeydiyyata düşə bilməmişdim. Düzdə, əmək kitabçam yazılmışdı, hər bir şey yazılmışdı, amma qeydiyyata düşə bilməmişdim. Və ona görə də işsiz kimi qeydiyyata alındım. Yəni bu karantin dövründə işsiz kimi qeydiyyata alındım və 190 manat üçün də o müvafiq belə deyək, qeydiyyatdan keçdim. Özüm də yəni həyat yoldaşım da qeydiyyatdan keçdik. Bugünə kimi nə o 190 manatı ala bilməmişik. Nə bir yardım olunmayıb bizə. Yəni ki, fond tərəfindən ki, o göndərilir yardımlar. Yəni gəlirlər, keçirlər, gedirlər. Yəni mənim də elə bir belə deyək, üzüm yoxdur ki, düşəm deyən mənə də verin. Yəni heç kim də bizə demir ki, yəni bu az təminatlı ailəsiniz, yəni işləmirsiniz, yeganə işçiniz də evdə işləyən adam da işindən olubdur. Heç bir yardım olunmur. 3 övladım var, biri körpədir, ikisi məktəblidir. Və karantindən əvvəl də hər ehtimala qarşı yəni məktəblər bilirsiniz ki, əvvəlcədən bağlanmışdı. Hər ehtimala qarşı internetin 2 aylıq ödənişini elədim ki, yəni ola bilər, əldə pul olmaz, internetsiz qalmasın uşaqlar. Yəni bugünə kimi də heç kimə şikayət eləmədim ki, yəni mənə yardım olunmur, nəsə olunmur, ya o zəlzələdən, ya bu karantin dövründə. Özüm yəni ki, müəyyən bu yəni qonşuda bağdı, bostandı, nə bilim bir kiməsə kömək eləməkdir. Onlarla yavaş-yavaş işləyib özümü dolandıran adamam. Yəni biraz da təsərrüfat, biraz malqara özümü dolandıran adamam. Özüm ali təhsilliyəm. Yəni ali təhsilimi fərqlənməklə başa vurmuşam. 12 il Heydər Əliyev mərkəzində işləmişəm. Yəni indiki dövrdə bilirsiniz, dövlətin yaratdığı imkanları kimlərsə heçə endirmək istəyir. Axşamacan prezident deyir ki, yəni əhalini incitməyin, əhaliyə yardım göstərin, qoymayın az təminatlı ailələr körlük çəksin, heç kimi kommunal xərclərlə bağlı karantin dövründə incitməyin. Mənim o iki uşağım onlayn dərs keçir. Onlayn dərs keçir, yəni onlayn dərs, 3-cü sinifdə oxuyan uşağım onlayn dərsə biraz qalmış, dedi ki, ata, işığımız sönülür. Yəni işığımızı kəsirlər daha doğrusu, maşın diyanıbdır evin altında. Yəni dərsi oxuya bilməyəcəm. Düşdüm, baxdım 4-5 dənə maşındır. Soruşdum ki, nə məsələdir? Dedilər ki, bəs işığa pul ödəməlisən, 30 manat borcum var. Dedim, bəli, bilirəm, mart ayından mən ödəniş eləməmişəm, mənim 30 manat işığa borcum var. Dedi ki, get pulu gətir. Dedim, qardaş, mən SMS-lə çölə çıxıram. Özünü də təqdim elədi, dedi, idarənin rəis müavinəyəm. Məncə, dedilər, adı Ziyadır. Dedim, qardaş, mən SMS-lə çölə çıxıram. 2 saatlik SMS-lə mən çölə çıxıb qayıdıb gəlirəm. Mən Şamaxıdan gedib nə isə alıb gəlində 2 saatlik SMS-lə. Birinci mənə dedi ki, işdə, dedim mən necə, mən SMS-lə çölə çıxana, mən deyim, harada işləyim. Sonra dedi ki, get qonşudan borc al gətir. Mən də dedim, qardaş, mən gedim bu dəqiqə kimlə borc alım. Hamı bu dəqiqə karantin rejimindədir, hamı ailəsini güclə dolandırır.
Mən söz verirəm. Yəni öz monitoru da böyründə dedi ki, müəllim bu narahat abonentdir. Monitorun üstünə qışqırdı. Mən dedim qardaş, mən narahat abunəçi deyirəm. İnşallah karantin rejimi vot-vot da qurtarır. Karantin rejimi bitsin. Mən gedim işimə. İşimə gedən kimi ilk işim olacaq ki, kommunal xərcləri ödeyim. Qaz, işıq. Dedi ki, yo, montyora dedi, get kəs. Mən də montyora ərk elədim. Dedim ki, qayıt kəsmə. Karantindən sonra onsuz mən ödeyəcəm. Hətta onda dedim ki, bu həftənin ikinci gününə kimi. Mən özüm də bilirəm ki, prezident deyib ki, karantin dövründə heç kimi incitmir. Dedim ki, üzümüzə gələn həftənin ikinci gününə kimi müəyyən qədər ödeyərəm. Dedi, yox, get kəs. Yəni, vəziyyət belədir. Yəni, acınacaqlı bir vəziyyətdir. Yəni, bu pandemiya dövründə, insanların belə həssas bir dövründə əmr elədi ki, get işığı kəs. Və işığı kəsdi. Mən də getdim, yəni uşağım dərs oxuyur, özüm qaranlıqda qalmayım, üç körpə uşağım var. Mən də getdim, nərdivanı qoydum, qoşdum. İndi də deyir ki, iki gün, üç gün müddətində onu ödəməlisən. Yəni bu dəqiqə karantin dövrüdür, yəni evdə bir qəpik pulumuz yox, ərzağımızı güclə ödəmişik, heç bir yerdən mənə ərzaq təminatı verilməyib, heç 190 manatı da ala bilməmişəm, heç bir təşkilatdan, heç hardan bu dövrdə heç bir yardım ala bilməmişəm. Ona görə də qaldım çıxılmaz vəziyyətdə. Yəni, məcbur olduğum sizin kanala müraciət elədim. Sizdən əvvəl, yəni ki, o suda boğulan deyir, saman çöpündən yapışar. Yəni, 161-ə daha doğrusu deyim, korrupsiya qarşı mübarizə edəsinə zəng elədim ki, yəni bu nə yığımdır, karantin dövründə bu nə yığımdır, yəni məcburu nədir bu? Məcburu nə işıq kəsmədi? Onlar dedi, yəni ki, bu bizim səlahiyyətimiz dairəsində deyil. 102-yə zəng elədim ki, yəni bəlkə polis köməkli göstərər, onlar da dedi, səlahiyyətimiz daxilində deyil. 199 qaynar xətti var, Azər işıqı. Mən ora zəng elədim, onlar dedi, bizim də səlahiyyətimiz daxilində deyil. Məcbur olub sizə yığdım. Və bu səsi də sizə göndərirəm. Xahiş edirəm, aidiyyət orqanlara deyin. Yəni, bugün Mehriban xanımın, cənab prezidentin əhaliyə göstərdiyi qayğı, əhaliyə göstərdiyi bu pandemiya dövründə yardımlar, əhaliyə göstərdiyi o yumşaq münasibət, yəni bu məmurlar tərəfindən heçə yendirir. Mən deyirəm ki, qardaş, ölkə başçısı prezidentimiz tapşırıb ki, karantin dövründə cəmaatı incitməyin, cəmaat 2 saatlik SMS-in harasa gedirsə, gətirib sən hardan pul verəsidir. Özdə işləmir. İşləyən adam olsa başqa məsələ. Heç bir iş icazəm yoxdur. Yəni, o portaldan da iş icazəm yoxdur. Mən heç ara çıxa bilmirəm. Və təbii ki, bilirsiniz, çıxsam da 100 manat cərimə ödəyəcəklər. Mən harada işləyib bu pulu sənə verməliyəm? Deyir ki, qardaş, mən də işığın prezidentiyəm. Eləcə də deyir, mən də işığın prezidentiyəm. Montiora da qışqırdı ki, sənin müdürün mənəm, yoxsa budur. Deyirəm, kəs, get kəs. Yazıq qayıdırdı, geri qayıdırdı, kəsmir. Dedi, mən sənə deyirəm, çıx, kəs, kəs. O da çıxdı, kəsdi. Yəni, mən də məcbur oldum, uşaqları nəzərə aldım. Dedim ki, uşaqlar dərsindən qalmasın, yəni evdə qaranlıqda qalmayaq. Qoşmuşam. İndi vəziyyət belədir. Xahiş edirəm, köməklik göstərin.